Bəli, İlham Əliyevin göstərişidir ki, kim balaca bir narazılığını bildirir, kim səsini çıxardır, bu onun səsini. Sahil Babayev əmindir ki, onu xalqa göstərdiyi münasibətə görə heç bir məsuliyyət gözləmir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Sosial Ədalət Partiyasının sədri Mətləb Mütəllimli deyib. Partiya sədri Sahil Babayevin istədiyi adamların təqaüdünü kəsdiyini, istədiyinə təqaüd verdiyini bildirib. Ki, Azərbaycanda hər şey bahalaşır, bir dənə insan ucuzlaşır. İnsan ucuzlaşır, istər şəhid ailəsi olsun, istər qazilər olsun, istər təqaüdçilər olsun. Bunlar hamısı deməli, dövlətin diqqətindən bir növ kənardadır. Mən əslində qalanda Sahil Babayevi o qədər də qınamıram. Nəyə görə qınamıram? Çünki o gözəl bilir ki, o bu xalqa, millətə göstərdiyi münasibətə görə onu heç bir məsuliyyət gözləmir. Heç narahat deyil. Buna görə də o istənilən adamların təqaüdünü kəsir, istənilən adamların pensiyasını verir, istəyəndə vermir, kefi istədiyi vaxtı pensiyalar verir. Biz indi pensiya təqaüdçüyük, bugün rayon 11-dir, hələ bizim təqaüdümüz verilməyib. Nə məsələdir? Xeyr ola, biz təkcəb özümüz deyirək, bizim nə qədər ailə üzvlərimiz var, nəvələrimiz var, yaxınlarımız var. Biz də istəyərdik ki, bayram vaxtı onlar da sevinsinlər, onların da üçün arzuları həyata geçsin. Təəssüf ki, bunu nəzərə alan yoxdur. Sahil Babayev tam arxayındır ki, ona heç bir sorğu olmayacaq. Əgər elə olmasaydı, durub 500 min elan eləməzdi ki, biz 500 milyon manat vəsaitdən qənaət eləmişik. Yəni, insanların, mənim tanıdığım çoxlu insanlar var ki, təqaüdçilər, onların uzun müddətdir, deyək ki, əlilliyə görə pensiya alır. Sahil Babayev onun pensiyasını kəsir və bunu böyük uğur kimi qələmə verir. Bu arxayındır ki, heç kəsində hökumət, hansı ki hökumətin başında Əli Əsədov dayanır, onun biznesi təki salamat olsun, cəmaat azından ölsə deyib yoxdur. Nə prezident bu məsələdə elə bir laqeydlik göstərdilər və insanlar da bir növ qalıb Allahın ümidinə. Biz orada 3 nəfər hüquqşünas çıxış elədi, bəyanat verdi. Sonra biz müraciət elədi Bakı Şəhər İcra Hakimiyyətinə ki, həmən Sosial Təminat Nazirliyi qarşısında piket keçirməyə. Bizim müraciətimiz heç baxılmamış, hələ heç Bakı İcra Hakimiyyətində heç ona formal da olsa cavab verilməmiş, o saat bizi başladılar polisdən axtarmaq. Mən əvvəl doğrusu bilmədim nə məsələdir, nəyə görə axtarırlar, sahə müvəkkili məni axtardı, o tərəfdən namizəd müəllimi axtarıblar. Bəs biz hökmən rəisimiz sizlə görüşmək istəyir. Mən deyim, nə məsələdir, xeyr ola, deyir, mən bilmirəm, onların böyük inadlı, təhkidli xaişindən sonra bizim evin yaxınlığındadır polis bölməsi. Mən getdim ora. Bir az söhbət elədi, cavan oğlandı, şöbə rəisi. Çox da belə mərifətlə də qarşıladı, belə mədəni də söhbət elədi. Dedim, nə məsələdir, xeyr ola. Dedi, bəs siz piket üçün müraciət eləyibsiniz Bakı İcra Hakimiyyətinə. Dedim, əcəbə, xeyr ola, bunun sizə nə aidiyyəti var? Yox, sizin müraciətə icazə verilməyib. Dedim, yenə də sizə nə aidiyyəti var bunun icazə verilməyib. Dedim, bu Azərbaycanda nə pis adətdir belə bir şey olan kimi, polis dedim, öz işinlə məşğul olsun. Polisin minlərlə vəzifələri var ki, onların heç birini demək olar ki, yerini yetirmir. Mənim əlimdə kifayət qədər faktlar var, sənədlər var. Bizim bu polisimiz, dedim, siz gedin o işlərlə məşğul olun. Siz niyə narahatsınız ki, biz müraciət eləmişik? Sözün doğrusu heç həqiqətən bizim heç məktubumuza cavab da verilməmişdi. O gördü ki, çox mən belə bunun əsəbləşmişəm, mən o dəvət eləmək. Dedi, yox, mən sadəcə elə belə sizlə tanış olmaq istəyirdim, ona görə dəvət elədim. Təbii ki, bundan sonra mən də belə hallar olarsa elə tanışdığı istəmirəm. Amma demək istəyirəm ki, nə məsələdir? Xeyr ola, bəlkə bu gestapo rejimidir. Bəlkə doğrudan da Azərbaycanda fövqəladə vəziyyət var. Bəli, İlham Əliyevin göstərişidir ki, kim balaca bir narazılığını bildirir, kim səsini çıxardır, bu onun səsini. Başqası necə ola bilər ki? Mən bu izləyicilərə bir dənə fakt demək istəyirəm ki, yəni belə ümumi sözlər olmasın da, bir var polisin ünvanına deyirsən ümumi sözlər, belə konkret fakt deyirsən. Mən onlarla faktlar, sənədlər təqdim edə bilərəm ki, polis öz işiyinə məşğul deyil. Mən bölmə rəisinə dedim, sən nə aidiyyəti var? Biz piket üçün müraciət eləmişik, eləməmişik, cavab veriblər, verməyiblər. Sən onda mənə müraciət elə bilərsən ki, əgər piketə icazə verilmir, biz o piketi keçiririk, onda siz nəsə bir məsələ qaldıra bilərsiniz. Başqa halda sən ne mənim, Azərbaycanda nə belə axmaq bir qaydadır ki, piket üçün, mitin üçün müraciət eləyirsən, polis o saat işə düşür.